Müstəqil Xalq Partiyasının sədri Əfland İbrahimov tərəfindən dövlətimizə dəstək olaraq fikrini belə bildirmiş və biz də İnkişaf TV olaraq səsləndirməyə borc bildik. Əfland İbrahimov qeyd etmişdir ki, Azərbaycan ordusunun istənilən təxribata vaxtında cavab verməsi və ordiyə münhak dəstəyi ordu ilə xalqın birliyinin və vətəndaş şamrəliyinin bariz nümunəsidir. İrın öncüsindən etibarən Azərbaycan-Ermənistan sərhədinin Tovuz rayonu istiqamətində erməni silahlı birləşmələri növbəti dəfə Azərbaycan torpaqlarına mina atanlardan və qomba atanlardan atəş açıblar və təxribat törədiblər. Azərbaycan ordusu düşmənlə laikli cavab verib. Ermənistanın Azərbaycana qarşı və Azərbaycanın sərhəd boyu torpaqlarına qarşı təxribat törətməsi ilk dəfə deyil. Azərbaycan ordusu bu gün istənilən təxribata cavab vermək iqtidarındadır və Azərbaycan Respublikasının prezidenti Silahlı qüvvələrin Ali Baş Komandanının cənab İlham Əliyev qeyd etdiyi kimi düşmən öz layiqli cavabını həmişə alıb və bundan sonra da alacaq. Şəhidlərimizin heç bir zaman qisası yerdə qalmayacaq. Prezident İlham Əliyevin sədrliyi ilə Nazirlər Kabinetinin 2020-ci il Birinci yarısının sosial iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr ondan iclasında da Ermənlilərin törəttikləri təxribat və qüdrətli ordumuz tərəfindən verilən cavablar və göstərilən rəşadətlərə görə layiqli qiymət verilmişdir. Prezident çıxışında qeyd etmişdir ki, son əməliyyatda Azərbaycan ordusu bir daha öz üstünlüyünü göstərdi. 2020-ci il 12 il əməliyyatının Azərbaycan ordusunun şanlı tarixində öz yeri olacaq. 2018-ci ildə uğurlu Naxtivan əməliyyatı nəticəsində 10 min hektardan çox torpaq sahəsi Azərbaycan ordusu tərəfindən götürülmüş və işğalçılar o bölgələrdən qovulmuşdur. Aprel döyüşlərində olduğu kimi, bu dəfədə mənfur qonşu ən çirkin əməllər eləmiş, kəndlərimizi atəşə tutmuş və dinc sakinlərimizi səlah olmuşdur. Mülki əhaliyə qarşı törədilən cinayətlər bir daha onu göstərir ki, Ermənistan faşist dövlətidir. İrmansan heç vaxt açıq döyüşdə qələbə qazana bilməyib və qazana da bilməz. Prezident son günlər ərzində baş vermiş toquşmalar və qanlı döyüşlərlə bağlı Azərbaycan dövlətinin ordusunun gücünü xalqla iktidar arasındakı birliyi xüsusilə vurğulamışdır. İcadasda ordumuzun qüdrətindən bəhs edən Prezident İlham Əliyev xarici işlər nazirliyinin diplomatik fəaliyyətinin qənaət bəxş olmadığını qeyd etməklə bildirdi ki, bizim diplomatiyamız gücm diplomatəsi olmalıdır. Passiv, özünü müdafiə diplomatiyə olmamalıdır. Kimisə xoşuna gəlmək naminə öz sözünü deməkdən çəkinən diplomat olmamalıdır. Xarici İşlər Nazirliyi beynəlxalq təşkilatlarda Azərbaycana ünvanlanan əsassız ittihamlara cavab verməlidir. Susmalı deyil. Ölkə başçısı bu barədə dəfələrlə öz mövqeyini bildirib, göstəri, göstərişlər verib. Amma biz bu göstərişlərin həyatda özəksin tapmasını müşahidə etmirik. Əfsuslar olsun ki, son vaxtlar bizim diplomatiyamız ölkəmizin uğurlu inkişafı ilə uzlaşmır. Bəzi hallarda mənasız işlərlə, mənasız danışıqlarla məşğuldur. Ordumuzun uğurlu əməliyyatı və əldə edilmiş nəticələr hərbi qələbə təbiq olaraq Azərbaycan ictimaiyyətində ruh yüksəkliyi yaratdı. Xalqımızı coşdurdu. Bu bir daha onu göstərir ki, Azərbaycan xalqı ağır günlərdə bir nöqtəyə vura bilir. Bu xalq iqtidar birliyini göstərən daha bir mənzərə idi. Ordumuzun düşmən hücumunu qəhrəmancasına dəf etdiyi gecə döyüşçilərimizə dəstək məqsədi çoxsaylı insanlar Şəhidlər xiyabanına gəldi. Ancaq əfəslər olsun ki, sonra oraya görünür bu məsələ ilə bağlı hardansa xəbər tutmuş bəzi təhribçi qruplar da daxil oldular. Onların arasına Azərbaycan xaq tərəfsinin tötöküntləri girib. Bu gözəl və nəcip addıma kölgə salmağa, qanunsuz əməllə tötməyə çalışdılar. Təbii ki, daxili işlər orqanları tərəfindən onların bu əməllərinə qısa müddət tərzində son qoyuldu. Ermənistanın bu təxribat növ təxribatı növbəti dəfə bir daha onu göstərdi ki, Ermənistan işğacı və terrorçu ölkədir. Dünya Birliyi, Dünya İstimayəti ATƏT-in mis qrupu təxribatçını, işğalçını öz adı ilə çağırmalıdır. Və məs Ermənistan Azərbaycan üçün, həm dünya birliyi üçün qara ləkədir və bu ölkə öz layiqincə cəzasını almalıdır. Diplomatiyamız bu sahədə gərgin işləməklə Azərbaycanın haqq səsini və ədalətli müharibəsini dünya birliyinə çatdırmalı və dünya birliyinin dəstəyinin qazanılmasına nail olmalıdır. Bir siyasi partiya olaraq qeyd edirik ki, Qarabağ istiqamətində qoşulan təmas xəttində də əgər bu təxribatlar baş verərsə, sözzüz ki, 2016-cı ilin aprel ayında da baş verən döyüşlər yenidən təkrarlanacaq. Bu dəfə ermənlərin heç bir yavaşlığına Azərbaycan məhəl qoymayacaq. Azərbaycan ordusu hər an, hər dəqiqə öz torpağını azad etmək əzmindədir və ali baş komandanın əmrini gözləyir. Sadəcə olaraq ermənilərin atətin minsq qrupuna yalvarışları nəticəsində atəşkəs rejimi yenidən bərpa olunub. Ermənilər bunu başa düşmürlərsə, yəqin ki, Azərbaycan onları başa salmaq məcburiyyətindədir. Çünki biz kimin sərasını işğal etməmişik. Biz öz torpaqlarımızı azad etməliyik. Ya Ermənistan radd olub getməlidir Azərbaycan torpaqlarından, ya da Azərbaycan öz torpaqlarını istərsə sülh yolu ilə istərsə də hərbi yolu ilə azad edəcək. Azərbaycan ordusu hər an düşməni nəyin ki yerinə otuzdurmağa. Hətta qısa zamanda bütün torpaqlarımızı azad etmək gücündədir. Ermənistan bu gün vasal, terrorçu və işğalçı ölkədir və bu ölkə bu gün yalnız müəyyən havadarların arxalanır. Amma bu dəfə onların köməyinə də havadarları çatmayacaq. Müstəqil Xalq Partiyası öz tərəfdarları və bütün xalqla birlikdə Ali Baş Komandan İlham Əliyevin ətrafında birləşir və bütün qüvvəmizlə onun siyasətini dəstəkləyirik. Müstəqil Xalq Partiyasının sədri Əfqan İbrahimov